Alo. Salam. 24 saylı uşaq evidir. Salam xanım, bəli, nə lazım idi? Sizi polis müstəndiki ki, kapitan Məryəm Kərimbəli narahat eləyir. Kimlə danışıram? Uşaq evin direktorudur danışan Aybəniz Rızayevadır, buyurun. Aybəniz xanım, bizdə bir iş araşdırılır. 2011-ci ildə sizin uşaq evindən məzun olmuş Veysalov Akşinin şəxsi işi lazımdır mənə. Üzr istəyirəm, bir dəqiqə qeyd edeyim. Veysalov Akşin dediniz, eləmi? Aha, bəli. Məryəm xanım, mən bu uşaq evinə yeni təyin olunmuşam. Ona görə də əvvəlki məzunları tanımıram. Yaxşı olar ki, siz rəsmi müraciət eləyəsiniz. Mən arxivdən götürüb göndərərəm sizə. Onda mən sizin elektron ünvanınıza rəsmi müraciəti göndərim. Zəhmət olmasa qısa müddətdə cavablandırın. Oldu Məryəm xanım. Oldu, sağ olun. Təşəkkürlər. Hə, nənə? Nənə, sən bugün naharı mən sizə elə. Mən biraz gecikəcəm. Oldu, yaxşı. Sağ ol.